Sumqayıt şəhəri Sülh küçəsində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Təbibdən verilən məlumata görə Mercedes-Benz Sprinter markalı sərnişin avtobusu yolu keçən şəxsi vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində həyatını itirib, daha sonra idarə etməni itirən sürücü avtobusu işıq dirəyinə çırpıb. Zərbə nəticəsində sürücü və sərnişini bədən xəsarətləri alıb, onlar xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.